Paytaxtın bir sıra ərazilərində, yaşayış binalarının həyətlərində baş verə biləcək fövqəladə hal zamanı operativ nəqliyyat vasitələrinin hərəkəti demək olar ki, tam olaraq məhdudlaşır. Bunun səbəbi isə elə həmin binalarda yaşayan sakinlər tərəfindən həyətlərin giriş çıxışında və ya keçidlərdə bax belə süni maneələrin quraşdırılmasıdır. Müxtəlif ölçülü plastik dirəklər, daş, beton parçalar. Yaşadığı binanın həyətində avtomobil üçün dırnaqarası qaraj yaradan hansısa fərasətli sakin hələ də başa düşmək istəmir ki, təcili tibbi yardım gözləyən, yaxud evi yanan qonşunu, bəlkə də elə özünü hansı təhlükəyə atır? Qoyubdular ki, giriş çıxış olmasın, kənarda maşınlar gəlib burada durmasınlar. Onu ləğv eləmək lazımdır, o lazım deyil. Bir də pazar oldu, hər nə oldu, insanlar təşvişə küsməsinlər. Bu kimi hallarla bağlı paytaxtın Nizami rayonunda keçirilən reyddə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yaşayış binalarının giriş çıxışlarında və keçidlərində qanunsuz maneələr aşkar edildi. Yerindəcə tədbir görüldü. Nə üçün sökürsünüz? İndi şikayət verin, gəlsin danışaq da. Söhbət əsnasında sakinlər bildirdilər ki, həyətdə sürətlə hərəkət edən avtomobillərin yarada biləcəyi qəza hallarının qarşısını almaq məqsədi ilə belə süni maneələr yaradıblar. Aidiyyəti müəssisə və təşkilatlar qarşısında məsələlər qaldıraraq bu işlərin, bu süni maneələrin demontaj işlərinə nail oluruq. Cərimələr tətbiq olunur, müəyyən xəbərdarlıqlar verilir. Vətəndaşlara bildirmək istəyirik ki, istənilən fövqəladə hal zamanı qəza xilas etmə bölmələrinin operativ və effektiv fəaliyyətinə maneə törədən hallardan çəkinməyə çağırırıq. Əvvəllər yaşayış binaları tikilərkən avtomobil çox olmadığı üçün parklanma yerləri nəzərdə tutulmadığından indi bu kimi hallara tez-tez rast gəlmək mümkündür. Köhnə binalar, çox mənzilli yaşayış binaları yerləşən həyətlərdə həyət hamısında kifayət qədər geniş idi. Hündür mərtəbəli, 4 mərtəbəli, 5 mərtəbəli demək açıq parkinqlər tikməli idilər, yer üstü. Yer altı lazım deyildi, yer üstü. Yəni bu dünya təcrübəsində iri megapolislərdə var. Maraqlıdır ki, bəzi yeni binaların ətrafında da analoji vəziyyət hökm sürür. Belə aydın olur ki, həmin binaları inşa edilərkən də tikinti norma və standartları şəhərsalma qaydalarına əməl olunmayıb. Bu məsələdə isə aidiyyatı qurumlarla yanaşı yerli icra orqanlarının da üzərinə böyük məsuliyyət düşür. Niftullah Məmmədli, Elşad Heydarov, Samir Oruc, ASTV Xəbər.